İndi isə qayıdaq burada anadan olmuş həbsxana uşaqlarına. Daha dəqiq desək, əkiz oğlanlar Muradla Nurinin həbsxana hekayəsinə. Nərgiz Kərimova cəzası 6 ildir, orta təhsillidir, 5 uşaq anasıdır. Onun törətdiyi cinayət həm kədərli, həm də qəribədir. Azadlıqda olanda Nərgiz uşaqları xəstə olduğuna görə həkim çağırır. Müalicə onu qane etmədiyinə görə bıçaqla həkimi vurur. Uşaqlarım qızılca tutmuşdu. Skoru çağırırdım, skoru gəlirdi, baxırdı. Deyirdi ki, vəziyyətlər pisdir də, bunları göndərək qızılca balisasına. Göndərmirdi, deyirdi ki, yox, deyir, evdə qoy, yaxşı olarlar, düzələrlər. Baxırdım, yox. Günü-gündən gerib gedirdi uşaqlar, mən özümlə uşaqlardır. Məcbur oldum, belə bilmədən oldu, əsəbimdən oldu, nədənsə uşaq həkimi vurdum. Axşam idi, gəldi həkim, bilməyərəkdən vurmuşdum. Bıçaqla vurmuşdum. Nərgizin bəxti onda gətirib ki, vurduğu adam həkim olub. O, özü-özünə ilkin tibbi yardım göstərdiyindən salamat qalıb. Başqa adam olsaydı, vəziyyət mürəkkəb olardı. Mürəkkəb demişkən, Nərgizə yazılan cinayət maddələrinin mürəkkəbi qurumamış, həbsxanada iki ekiz oğlu dünyaya gəlir. Daha dəqiq desək, həbsxanaya gəlir. Bu əkiz uşaqların adı Murad və Nuridir. Bu adların qoyulma səbəbini və mənalarını anaları danışsa daha yaxşıdır. Bu Muraddır, böyüyüdür və balacası Nuri. Nə bir dəfə aralarında qaldı? 5 dəqiqə. Murad yaxşı adıdır. Nuri də ki, nurlu bir işıq deməkdir də qoymuşum. Bu cəza çəkmə müəssisəsində kifayət qədər öz doğma balasına həsrət qalan məhkum analar var. Öz doğma əkiz balasını körpələr evinə verən bu ana yəqin həmin məhkum həmkarlarını tanıyır. Bəs onda onun bu addım atmağının səbəbi nədir? Ana və uşaq otağında hər bir şərait var. İstəyərdim ki, uşaq evinə qoyun, daha da məqsəd uyğun olur, daha da yaxşı. Burada hər bir şərait olsa da istəyərdim. Burada böyüməsinlər, əziyyət çəkməsinlər. Bura uşaq yeri deyil ki, bura türmədir. Cəza çəkən, cəzamızı çəkmək üçün buradayıq. Məhkum Kərimova Nərgiz Məruf qızı 2015-ci ilin iyun ayında müəssisəyə daxil olmuşdur. Müəssisəyə daxil olarkən o hamilə idi. 2015-ci il noyabr ayında o əkiz uşaqlarını dünyaya gətirmişdir. Müəssisədə yaradılmış ana və uşaq otağında o yerləşdirilmişdir. Orada ən zəruri şəraitlə təmin olunmuşlar. Dövlət tərəfindən uşaqlara uşaq bezi, qida və digər ehtiyacı olan şeylərlə təmin olunmuşdur. Lakin buna baxmayaraq, ana öz arzusu ilə uşaqlarını daha yaxşı, daha sağlam, daha deməli, mümkün şəraitdə böyümələri üçün uşaq evinə vermək qərarına gəlmişdir. Bununla bağlı bizə müraciət etdi. Biz də onun müraciət əsasında bir sayı körpələr evi ilə danışmışıq və onlarla birlikdə deməli, uşaqları bugün təhvil veririk körpələr evinə. Bir ilə yaxın həbsdə olsa da, o həbsxana həyatına öyrəşə bilmir. Nərgizin azadlıqda 3 qızı var. Görəsən, onlar analarının harada olduğunu bilirmi? Soruşurlar ki, sən haradasan? Niyə gəlmirsən? Evin yoxdur, mənə deyir, balaca qızım. Bir evin yoxdur, ama deyirəm, var, gələcəm. Görüşə gələndə bu məhkum ana qızları ilə ən çox nədən danışır? Çox qəribədir. Nərgiz onların şəkillərini yanında saxlamır. Uşaqlar üçün çox darıxıram. Onları görəndə, onların o kədərli üzünü görəndə çox mənə təsir eləyir. Hər görüşdə olanda, onlarla danışanda, onların o kədərli sözləri, gözlərini görəndə mən çox təsirlənirəm. Şəkil ayrılıqdır, istəmirəm. Şəkillərin gətirilməyi. Darıxanda heç telefon günləri danışıram. Belə görüş günüm də olanda hər 15 gündən bir görüşürəm uşaqlarımla.
Nərgiz peşmançılıq hissini törətdiyi bu hadisədən dərhal sonra yaşamağa başlayıb. Ağır həbsxana həyatı ona bir çox mətləbləri başa düşməyə kömək edib. O qəti əmindir ki, o günlər yenidən geri qayıtsa, o elədiyi cinayəti bir daha təkrar törətməz. Özümü vurardım, həkimi yox. Vurmazdım. Çünki mən bilərəkdən vurmamışdım. Özümdə deyil idim. Çoxdan peşman olmuşam həkimi vurduğum. Çox peşman olmuşam. Ən böyük arzumdur ki, azadlığa uşaqlarımın yanına qovuşum, uşaqlarımın yanında olum. Bu məhkum ana indi həm sevinir, həm də kədərlənir. Sevinir ona görə ki, uşaqları həbsxanada böyüməyəcək. Kədərlənir ona görə ki, cəza müddətinin sonuna kimi uşaqlarından ayrı yaşayacaq. Beləcə sevinə-sevinə, kədərlənə-kədərlənə bir müddətdən sonra muradına və nurlu sabahına çatacaq. Beləliklə, həkim Sevinc xanım məhkum ananın əkiz uşaqlarının körpələr evinə qəbul olunmağından danışdı və ümumiyyətlə, belə halın ilk dəfə olmadığını qeyd elədi. Uşaqlar ilkin baxışdan keçdilər və bir sayılı körpələr evinə qəbul olundular. Sevinc xanım, bunlar başqa sizlə həbsxanadan gəlmiş uşaqlar olmuşdur praktikada? Olub, olub, çox olub. Biz onlara da, onları da qəbul eləmişik, onlara... Nəvaziş göstərmişik, böyütmüşük, yenidən analarına qaytarmışıq. Hətta biz onları görüşə də aparmışıq hər ay, anaları ilə görüşdürmüşük. Çəkiliş qrupumuzun gözünə bir şey yayınmadı. Çox qəribədir, özlərini həbsxanada çılğın və narahat hiss eləyən bu balacalar körpələr evində özlərini daha rahat hiss eləyirdilər. Uşaq olanda nə olar? Yəqin onlar da həbsxananın və azadlığın nə olduğunu hiss eləyirlər. İndən belə bu əkiz uşaqları öz məhkum anaları ilə görüşməyə qanunda nəzərdə tutulan vaxtlarda gətirəcəklər. Hər görüşdən görüşə uşaqlar böyüyəcək, ayaqları yer, dilləri söz tutacaq. Bax, elə o vaxtlar onlar öz analarına cavabı müşkül olan suallar verməyə başlayacaqlar. Başqa məhkumların uşaqları kimi. O, oğurluq elədiyinə görə həbs olunub. Qızılları tapandan sonra çıxdıq. O qızılları apardıq, satdıq. O, 8 il 6 ay cəza alıb. Dekabrın 6-sı tutdular məni. O, indi elədiyi cinayətdən çox peşmandır. Mən ancaq öz uşaqlarımı istəyirəm. Uşaqlarımın yanında olum. Məhkum Xalidə Bəkirovanın həbsxana hekayəsi. Qadın həbsxanasında öz anaları ilə bir yerdə cəza çəkən günahsız uşaqlar da var. Rezonansın bugünkü qəhrəmanı Bəkirova Xalidə Namiq qızıdır. Zindan həyatı yaşayan bu məhkum qadın oğurluq maddəsi ilə ittiham olunur. Yevlax rayonunda mən anadan olmuşam, təsirim yoxdur. Atam öldü, türmədə çıxartdılar onu. Anam da ondan bir il sonra öldü. Bizi bacım böyütdü. Hal-hazırda bacımın özü də buradadır. Özümüz yetimliklə büyümüşük, heç kəsimiz yoxdur bizim. Hal-hazırda bir körpə ilə də özüm buradayım, cəza çəkmə məsələsində. Mən bu uğurluğa gedəndə yoldaşım cəza çəkmə məsələsində idi. Onun özünün xəbəri yox idi. İndi maddi durumumuz pis idi bizim.
imkan yox idi, onun üçün mən uğuru qalatdım. Qızım hal-hazırda 2-ci sinifə gedir, 7 yaşı var. Oğlum 2 yaşındadır, evdəki oğlum. Bu da ki, sentyabrın, yanvarın 27-si 1 yaşını tamam eləyəcək. 3 uşaq anası olan bu məhkum qadın öz qohumu ilə bir evdən 17 min manat dəyəri olan qızıl ziynət əşyaları oğurlamaqda ittiham olunaraq 8 il 6 ay cəza alıb. İmkan olmadı, mən qızım da xəstə idi. Getdik təsadüfi, heç kəs yox idi, qapı açıq idi, girdik, qızılları götürdük. 17 min dəyəri də döyülüydü, az qızıl idi, evin yəsi özü çox yazmışdı. Dekabrın 6-sı tutdular məni. Mən padinikim tutulmuşdu, 8 aydan sonra məni tutdular. Dekabrın 6-sı tutuldum 2016-da. Və qızılları tapandan sonra çıxdıq. O qızılları apardıq, satdıq, mayın 10-u idi. Ondan sonra mənim uşağım xəstə idi, uşağımı müalicə elədim. Xalidənin atası həbsxanada dünyasını dəyişib. Qardaşı da həbsdədir. Özü də həbs olunanda həyat yoldaşı da həbsxanada olub. Hal-hazırda böyük bacısı da onunla bir yerdə cəza çəkir. Demək olar ki, bütün ailənin həbsdə olması müəyyən suallar yaradır. Əslən, Yevlax rayonundan olan bu ailə üzvlərinin tutulmasının səbəbi nədir? Anam yoxdur, atam da yoxdur. Özümüz yetim böyümüşük. Mənim bu bacım bizi saxlayıb böyüdübdü, boya başa gətirib. Ondan sonra mən ərə gedəndən sonra qaynatam gildə oldum. Sağ olsun, onlar da mənə dəstək oldu. Ana təvəz oldu mənə. Mən onlardan narazı deyiləm. Mənim uşaqlarım da orada da hal-hazırda. Onlar da maddi durumu pisdir. İmkan yoxdur. Deyirsən, dediniz, bacınız da buradadır, hə? Vəli, bacım da buradadır. O nə işinə düşüb? O da uğraqdır. O nə qədər alır? 4 il 6 ay. O nə baxdın? 2015-də tutulub o. Aprel ayında. Aprelin 31-i idi. O nə uğraqmışdır? Ona xəbərim yox idi, mən o vaxtı Vanisada yatırdım, xəbərim yox idi ona. Bir qardaşım da cəzə çəkmə müəssisəsindədir, xələçdədir. Bir qardaşınız həbsxanada olan, o ondan bir də iş alır, nə üstündə? O 8 il. Nə üstündə? O razboydu. Öz qohumu ilə oğurluq edəndə özləri də hiss eləmədən evdə quraşdırılmış kameralara düşüblər. Bu fakt onların ələ keçməsində əsas rol oynayıb. Padinikim tutulandan sonra mən rayona getdim. 8 aydan sonra özüm tutuldum. O şəhərə çıxanda tutulmuşdu. Şəhərdə tutdular onu. Onun da xəbəri yox idi kamera düşməyə. Məhkum anaların uşaqları yanında olanda da, uzaqda olanda da onlar əzab çəkirlər. Amma uşaqla bir yerdə həbsxanada cəza çəkmək daha çətindir. Uşaqla çox çətindir. Vallahi inanmıram ki, o aylar, illər necə gəlib keçər. O ağlayanda lap ürəyim ağrıyır mən. Fikirləşəndə ki, indən belə 7 il 6 ay alıb da? Bəli. Hal-hazırda uşaq çölə çıxanda sevinir. Məhlə çıxardıraq sevinir. Bir anaya görə çox çətindir. Uşağın adı nədir? Ümit. Bəli. Burada doğulmuşdu onun üçün.
Həbsxanada uşaqlı məhkum qadınların rejim qaydaları fərqlidir. Başqa məhkumlara nisbətən onlara münasibət daha yumuşaq və daha humanistdir. Nə vaxtsa, Ümid adlı bu körpə dil açanda yəqin ki, öz anasından soruşacaq ki, bura haradır? Bu məhkum qadın ona nə cavab verəcək? Bizdə rejim yoxdur. Xeyr. O uşaqsızlar, onlarda rejim var. Bizdə rejim yoxdur. Yatmaqdır, yəni uşaqların yedizdirməyi hər şeyə rejimsizdir bizdə. Yaxşıdır. Narazı deyiləm. Uşaqlarımızı da çölə çıxardırıq, gəzdirəyik. Sağ olsun reis. Nəsə olanda eləyir. Narazı deyiləm. Bu məhkum qadın yəqin ki, hələ uzun müddət cəza çəkməli olacaq. Çünki onların oğurladığı qızıl zinət əşyalarının sahibi öz şikayətini geri götürməyib. Həmin qiymətli əşyalar geri qaytarılmadığına görə, adətən belə hallarda cəzaların yüngülləşdirilməsi mümkün olmur. Mən onu da qınamıram. Günah bizləri. O səhvi biz eləmişik. Səhvdir də eləmişik. Uşaq idim, qalmırdım. Uşaqlara görə bu işə əl atmalıydım. Məcbur idim. Qadın həbsxanasında az sayda olsa da öz uşaqları ilə bir yerdə cəza çəkən məhkumlar da var. Həbsxana uşaqları bu qapalı məkanda özlərini necə hiss eləyir? Onlar bir-biri ilə necə dolanır? Burada 4, 2 qız, 2 oğlan. Necə oynayırlar, bir-birinə yola gedir? Yaxşıdırlar, hə, yaxşıdırlar. Analardan asılır, mehriban olsalar, uşaqlar da mehribandır. Biz də çalışırıq, uşaqlar mehriban olsun, hülkülməsinlər. Oynayırlar, yaxşıdır. Az qala bütün ailə üzvləri zindan həyatı yaşayan, özü də 8 il 6 ay həbsxanada olmağa məhkum olan Xalidə görəsən bu həyata vərdiş eləməyəcək ki, onun azadlığa çıxandan sonra geri qayıtmaq fikri yoxdur ki. Çox peşmanam, bir də olmayacaq. Da bilərəm ki, 3 uşağım, 3 balam var. Ağlımı başıma yığışdıracağım, oturacağım balalarım yanında. Hal-hazırda bir saat olsa, yarım saat olsa onları fikirləşirəm. Təkrar eləyirəm, bu məhkum qadının bacısı da burada cəza çəkir. İki bacının bir yerdə həbsxana həyatı yaşamasını taleyin qəribəliyi də saymaq olar, bəd əməlin nəticəsi də. O bacısı ilə görüşəndə ən çox nə haqqında söhbət eləyir? İlk görüşü mənə iş verilən günü burada eşitmişdi, ağlamışdı. Mən də bura gələndə sağ olsa rəis icazə verdi, bizi görüşdürdü. Bir həftədən bir gəlir yanımıza. Oturdu, ağladı. Dedi, nəyə görə bu hərəkətə vurdu, nəyə görə belə elədim, uşaqlarım var idi. Mən buradaydım, sən niyə gəldin? O çox kövrəkdi. Hətta ki, dəhşət çox kövrəkdi. O bizə gələndə elə oturur, deyir, otur yanımda, əllərinlə tutun, yanımda ol. Nə bilim, deyir ki, qoy Allah elə eləsin ki, sən mənlə qabaq çıxarsan. Mən istəmirəm, sənin deyir, illərin çoxdur. Deyir, 8 il, 6 ay harada, 4 il, yarım harada. O Allah yalvarır ki, birinci mən çıxım. Nə bilim, qurbanım Allah, Allah böyükdür.
Öz uşağı ilə bir yerdə cəza çəkən bu məhkum qadın bir ildən çoxdur qapalı məkandadır. Hələ 7 il də burada olmağa məhkumdur. Görəsən bu 4 divar arasında onun ən çox istəyi nədir? Mən ancaq öz uşaqlarımı istəyirəm. Uşaqlarımın yanında olum. Hər ana istəyər ki, öz uşağını geyindirsin, məktəbə göndərsin. Heç ona əlim çatmır. Bir gün sabah da oğlum da böyüyəcək, o da məktəbə girəcək, onu da görməyəcək. Üç yaşında bu uşağı da göndərərəm. Çox çətin olacaq mənə. Deyilənə görə azad həyatda vaxt çox sürətlə, həbsxanada isə çox ləng gedir. Burada vaxtın necə keçməsinə hər məhkumun öz baxışı var. Uşağa baxıram, uşaqla vaxtım gedir. Elə də vaxt gəlib getmir heç. Adam saata da baxanda saata gəlib getmir adama görə. Məhkum üçün öz uşaqlarının ad günündə onlara zəng eləmək ən əzablı məqamlardan biridir. Çünki özləri həbsxanada ola-ola övladlarını təbrik eləmək, onlara xoş sözlər deyib ürək-dirək vermək asan məsələ deyil. Zəng eləyib təbrik eləmişəm, bəli. Əlimdən nə gələ bilər, heç nə eləyə bilmərəm mən onlara. Heç nə, qızım ancaq danışa bilər, oğlum təzə-təzə danışır. Deyir, nə vaxt gəlirsən, müəllim səni çağırır. Nə bilim, mən də ona deyirəm ki, gələcəm. Deyə bilmərəm ki, mən türmədəyim. Yəni, orada məktəbdə də bilmirlər, hə? Yox, xeyr, bilmirlər o məktəbdə. Bu da Xalidə Bəkirovanın həbsxana hekayəsi. Üç uşaq anası olan bu məhkum qadın qızıl zinət əşyaları oğurlamaqda ittiham olunaraq 8 il 6 ay cəza alıb. Xalidənin atası həbsxanada dünyasını dəyişib. Qardaşı da həbsdədir. Özü həbs olanda həyat yoldaşı da həbsxanada olub. Hal-hazırda böyük bacısı da onunla bir yerdə cəza çəkir. Həbsdə olan bütün ailə üzvlərinin cinayətində qırmızı xətt kimi oğurluq maddəsi keçir. Bu fakt onu göstərir ki, kimliyindən asılı olmayaraq öz nəfsinə hakim olmayanlar gec-tez ədalət hakiminin qarşısında dayanır. Çünki harda xəta var, orada cəza da var. Rezonans göstərdi. Allah göstərməsin. Mübariz Əsgərovun telelahiyyəsi. Məhkum ailələri və yaradıcı qrup göstərdikləri dəstəyə görə şəxsən Azərbaycan Respublikası Ədliyyə Naziri Cənab Fikrət Məmmədova və Nazir Muavini, Pentensiyar Xidmətin rəisi General Ceyhun Həsənova dərin təşəkkür edir.